Salam dostlar. Deməli bu gün Xiaomi 14 Ultra telefonumuza HyperOS 3.03 güncəlləməsi gəlib. Təbii ki, mən 3.1-i gözləyirdim, amma bunun gəlməyi də qəribədir. Çünki 3.1 gələn həftə ərzində gəlməlidir. Bu Çin versiyasıdır. Çin versiyada gördüyünüz kimi əsas üstünlük verilib HyperSlant, yəni üst tərəfdəki bildiyimiz dinamik ada kimi bir şeydir. Hyper AI daha çox üstünlük verilib, bir tuşuna basıb kesintisiz söhbət üçün, yəni bildiyimiz Xiaomi'nin özünün asistanıdır bu. Kamerada logdan istifadə edənlər üçün bir dəfəyə bir toxunuşla rəng dəyişdirmə LUT dosyasının tək toxunuşda indirmə versiyası gəlibdir. Kaydedicidə dəyişikliklər olubdur, yəni özət çıxarma daha da yaxşılaşıb. Təqvimdə optimizasiya olub. Ailə koruması, çocuk modu daha yaxşı işləmək üçün düzəlişlər edilibdir. Digər gelişdirmələrdəki çoxu hamısı optimizasyon və düzəltmə ilə bağlıdır. Buradan hamısını bir-bir oxuya bilərsiniz. Ən çox da istifadə olunan belə baxıram ki, telefonda gizlilik və güvənlik, bir də ki, bildiyimiz kimi TWD-nin yeni daha şık görünüm və daha akıcı gezinmək üçün son kullanılarda üstə yerləşdirilmiş düzen. Əslində məndə hal-hazırda elədir onsuz da. Niyə indi bunu göstərir, onu başa düşə bilmirəm. Digərlərdəki çox hissəsində Apple cihazlara, AirPods-a falan qoşulmaqdan ötürü, Apple-da olan mesajların birbaşa bizə gəlməsindən ötürü və belə bir dəyişikliklər olubdur. Ən çox Apple-la birləşmələri göstərməkdədir. Sanki elə biz 2 dənə telefon işlətməliyik. Birində olsa kifayət eləmirmi? O da qəribə bir sualdır təbii ki. Belə yəni güncəlləmə gəlib 1.3 GB ölçüsündə. Yəqin ki, bu telefonun optimizasiyasını gücləndirəcək və bundan sonra 3.1-ə keçid edəcək. Mən bildiyim bu ayın sonuna qədər, aprel ayının sonuna qədər 3.1 gəlməlidir Çin versiya təbii ki. Çox sağ olun, təşəkkür edirəm. Kanalı izləmədə qalın. Çoxdandır videolar göndərmirəm kanala. İnşallah yenidən başlayacağıq göndərmələrə. Kanala abunə olub dəstək olmağı unutmayın. Çox sağ olun.